الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Sadakallahul Aliyyul Azim. Allah Tebareke Teala Hazreti Peygamber baresinde buyurur ki ve lekad lekum fi Rasulillahi usvetun hasene ve lekad kana lekum fi Rasulillahi usvetun hasene. Sadakallahul Aliyyul Azim. Aziz Peygamberimiz Kur'an-ı Kerim'in nezerine göre bizler için ülgüdü, mütlek ülgüdü. Yani bütün sahelerde Hazret bize ülgüdü. Geçen sefer dedik ki bu kelime, ülgü kelimesi diğer surede de İbrahim ve onunla birlikte iman getirenler barisinde qeyd olunmuştur Kur'an-ı Kerim'de. Hakikaten İbrahim ve onunla birlikte olanlar, onunla birlikte iman getirenler de sizler için ülgü var. Biz Müslüman ümmetine Allah Teala buyurur. Sizler için ülgü vardır. Usvatun hasene. Bu kelimeni onlar barisinde de işledir ki onlar da size ülgüdür ama orada ardınca mevzunu teyin edilir. Belə ki onlar bütperestlere bu cür buyurdular. Bizler siz ve sizin ibadet ettiklerinizden uzağıq. Bu işte Allah Teala onları bize ülgü karar verip, onların bütün emellerini bizlere ülgü karar vermeyip, çünkü olabilsin ki onlar için məqbul sayılan, onların şeriatında məqbul sayılan her hansı bir emel bizim şeriatimizde qadağandır ve bizim şeriatta onun hükmü tamamıyla ayrı cürdür. Ona göre orada mövzunu təyin edip deyir ki, hemen o meselede onlar size ülgüdür. Onlar bütperestlere, müşriklere bu cür buyurmuştular ki, biz siz ve sizin ibadet ettiğiniz bütlerden uzağıq, əlaqəmizi kesmişik sizinle. Ama Hz. Resul-i Ekrem barisinde ise mütlek şekilde bu kelimeni istifade edilir. Hz. Peygamber size ülgüdür. Bunun mənası budur ki, bütün sahalarda heç bir qeyd, şart orada qeyd olunmayıb. İbrahim Peygamber ve onunla birlikte iman getirenler barisinde qeyd şart koyur. Ama Hz. Resul-i Ekrem'e çatanda heç bir qeyd şart koymur. Yani Peygamber bütün sahalarda size ülgüdür. Hansı sahada istirsinizsə, Hz. Peygamber size nümunədir, size ülgüdür. Ve bunun da mənası budur ki, Allah Teala bizleri aslında Hz. Peygamber kimi görmek istiyor. Onu bize ülgü karar vermeyle bize buyurmak istiyor ki, ben sizi Hz. Peygamber kimi görmek istiyorum. Benim görmek istediklerim, bak Hz. Peygamber misalında olan insanlardır. Siz de onun kimi olabilirsiniz. Veyahut en azından siz özünüzü ona oxşada bilirsiniz. Ona yakın olabilirsiniz. Necə ki Hazreti Peygamberimizin sahabelerinden ona yakın olanlar var idi. Onun hayatını yaşayanlar var idi. Kasıbçılıqda da, varlandıqda da Hazreti Peygamberin yolunu getdilər, onun xəttini dəyişmədilər. Bəzi müsəlmanlar kasıbçılıqdan üzü ağ çıxdılar. Xüsusilə 3 il Əbu Talib dərəsində iqtisadi mühasirədə qalarkən çox fədakarlıq etdilər, çox əzab, işgəncə gördülər, amma durdular, səbr etdilər. Amma rifah halına yetişəndə, Mədinə dövründə bəzilərini var dövlət çaşdırdı və iş o yerə gəldi çatdı ki, böyük fitnə fəsad törətdilər və müsəlmanla müsəlmanın vuruşmasının əsasını qoydular bu fitnəçilər. Səbəb nə idi? Bəyəm onlar həmən insanlar deyildimi müharibələrdə can vermişdilər? Bəyəm həmən insanlar deyildimi Əbu Talib dərəsində səbr etdilər? Hemen insanlar idi. Ama
Təəssüflər olsun ki, insan rifaha çatanda bəzən hər şeyi unudur. Allah Teala Ə'raf surəsinin 175-ci ayəsindən bir neçə ayə daxil olmaqla buyurur ki, Ey Peyğəmbər, bunlar üçün o şəxsin misalını oxu, o şəxsi yada sal, orada ad çəkmir. O şəxs Musa Peyğəmbərin dövründə yaşayırdı, onun qövmündə yaşayırdı, böyük şəxsiyyət idi, Allah Teala onu seçmişdi, ona elm vermişdi, ona məqam vermişdi, ona dərəcə vermişdi. Amma o özü dünyanı seçdi. Şeytan da onun sorağına getdi və onu azdırdı. Biz ona ayələrimizdən vermişdik. Quran buyurur ki, biz ona ayələrimizdən vermişdik. O Bəl'ən Bağuradır, Musa Peyğəmbərin dövründə yaşamış alim. Bəl'ən Bağura, böyük şəxsiyyət idi. Quran da buyurur ki, ey Peyğəmbər, sən onun misalını oxu bunlar üçün. Çünki bunlar çox qürrələnməsinlər, öz ibadətləri ilə öyünməsinlər. İnsanı məhv eləyən, insanı uçuruma aparan özünə güvənməkdir, öz ibadətinə güvənməkdir, öz eliminə güvənməkdir, öz var dövlətinə güvənməkdir. Buyurur ki, oxu bula onun dastanını bular üçün, ona öz ayələrimizi vermişdik. Böyük şəxsiyyət eləmişdik, amma o dünyanı seçdi. Fironun hədiyyələri onu çaşdırdı və nəticədə Allahın Peyğəmbərinə əks çıxdı. Allah da buyurur ki, onun misalı itin misalına bənziyir. O, dilini çıxarmış, susuzluq xəstəliyindən ləhliyən it. Su versən də ləhliyər, verməsən də ləhliyər. Fərq eləməz. Onda bu xəstəlikdir. Dünya bir xəstəlikdir, dünya məhəbbəti bir xəstəlikdir ki, insan o xəstəliyə tutulanda oradan qurtulmaq biraz çətin olur. Mövlanə Cəlaləddin Rumi gözəl bir misal buyurur. Buyurur ki, dünya məhəbbəti, var dövlətin məhəbbəti buna bənziyir. Deyir, bir gəmidir, gəmi nə qədər deşilməyib, su onun içinə varid olmayıb, o insanı daşıyır, aparır, məqsədinə də çatdırır. Amma elə ki, həmən bu su onun içinə doldu, onu batırar və insan həlak olar, qərq olar. Deyib, dünya da budur. Qəlbini açdın onun üçün, sənin qəlbini doldurdu, o məhəbbət, dünya məhəbbəti qəlbini doldursa, səni batırar. Necə ki, o dolmuş gəmi, su ilə dolmuş gəmi batar və əhlinə də böyük bir təhlükə yetişər, qərq olar, həmən insan da qərq olar. Dünya, qəlbi dünya məhəbbəti ilə dolmuş insan qərq olar. Həmən o insanlar vaxtı ikən yaxşı idilər, amma dünya onları çaşdırdı. Tarixdən bu cür misallar çoxdur. Amma Peyğəmbər sahabələrindən elələri də var idi ki, elə necə o kasıblıq dövründə səbirli idilər, imanlı idilər, dünyaya meylsiz idilər, zöhd halında yaşayırdılar, rifah halına yetişəndə də elə o cür qaldılar. Həzrəti Peyğəmbərin yolunu davam etdirdilər. Heç vaxt dəyişmədilər. Hətta saraylar onları dəyişdirə bilmədi. Səlman Farsini nə dəyişdirə bilərdi? Səlman ümmətimin loğmanıdır, Peyğəmbər buyurdu. Ömərin dövründə Mədainə vali seçildi Həzrəti Əlinin məsləhəti ilə. Çünki Mədain Fars imperiyasının mərkəzi idi, Fars dilli idilər. Ərəblərin gedib orada İslamı onlara başa salması çətin idi, müşkül yaranırdı. Ona görə məsləhət oldu ki, elə Fars dilini bilən Salman Farsini seçək. Düzdür, ondan əvvəl başqa vali idi, amma effekt vermədi, bacara bilmədi. Ona görə Salman Farisi seçildi. İndi Mədain cəmaatına xəbər veriblər ki, sizin özünüzdən bir vali seçilib Salman adında ki, sizin özünüzdəndir, Farsdır. O gəlir sizə vali olacaq. Deyir, hər kəs sevindi, xüsusilə o saray əhli. Xüsusilə bəzi o ölkəni əlində
belə deyək də, əlində bizim dillə desək fırradan o ticarətçilər, tacirlər sevindilər. Hansı ki bu monopolistdilər, hər şey onların əlinin altından keçir. Onlar sevindilər ki, bəli, nə yaxşı, elə bizim özümüzdəndir, yola verər bizi. Bir də görürlər ki, bəs bir qoca kişi ağ atın üstündə gəlir. Soruşurlar ki, biz yolda deyirlər Salman gələcək. Onu görmədin mi? Mədainin yeni valisidir. Deyir, Salman mənəm. Deyir, sənsən Salman? Bəli, Salman mənəm. Lap sevindilər. Deyir, nə yaxşı, bir qoca kişi də bunu aldatmağa nə var ki? Amma Salman, Salman idi. 300-dən yuxarı yaşı var idi Salmanın. Dünya görmüşdü Salman. Alimlər görmüşdü, peyğəmbər görüb Salman. Özü də varlı təbəqədən idi, İsfahandan idi. Varlı təbəqədən idi, atası da varlı idi, ateşpərəst idilər. Hər şey görmüşdü, Salmanı nə çaşdıra bilərdi? Salman sonradan görmüş adam deyildi. Salman hikmət sahibi idi. Gəldi, bəy, buyur, buyur, saraya aparmaq istəndikdə yolunu saldı məscidə. Mənim sarayla işim yoxdur, məscidə gedək. Və məscidin yanında iki dənə otaq tikdirdi. Birində cəmatı qəbul edirdi, birində də ailəsi ilə yaşayırdı. Salmanı heç şey çaşdıra bilmədi. Öləndə də cəmi onun var dövləti bir şələdən ibarət idi. Bir dənə su qabı, bir dənə yemək qabı, bir dənə səccadəsi, kilimi və salam. Heç nəsi yox idi Salmanın. O öləndə dedilər, ey Salman, inşallah cənazə namazını qılarıq sənin üçün, narahat olma filan, deyir, narahat olmayın. Mənim üçün cənazə namazı qılmayın. Bəs sənin üçün kim cənazə namazı qılacaq? Deyir, mənim üçün cənazə namazı o şəxs qılacaq ki, Peyğəmbərə o şəxs cənazə namazı qılıb. Peyğəmbərə də o cənazə namazı qılmışdı. Həzrət Əli ibn Əbi Talib əleyhissalam Əbu Zəri götürür Mədinədə Teyyül Ərzlə gəlir Mədainə. Öz xəlifəlik dövrü idi onda. Yəni, Salman Ömərin dövründən Həzrət Əli ibn Əbi Talib əleyhissalamın dövrünün təxminən 6 ayına qədər, xəlifəliyin 6 ayına qədər vali olub. Osmanın dövründə də orada vali oldu, Həzrət Əli ibn Əbi Talibin dövründə də orada vali oldu. Həzrət Əlinin də ona gözəl bir məktubu var. Xəlifəlik dövründə ona yazıb ki, Ya Salman, əd-dünya mithlu hayyətin. Ey Salman, dünya bir ilana bənziyir. Rəngli, bəzəkli bir ilana bənziyir. İnsanı cəlb eləyir özünə, gəl-gəl deyir adama. İnsan aldanıb ona əl sürtər, sığal çəkər, çünki çox gözəldir. Amma o insanı sancar. Onun xasiyyəti budur. Bax, bu məktubu Həzrət Əli ibn Əbi Talib öz xəlifəliyi dövründə Salmana yazmışdı. Həzrət Əli ibn Əbi Talib onun cənazə namazını qılanda gəlir Mədainə Əbu Zərlə. Salman ölmüşdü deyir. Amma Həzrət Əli içəri girəndə Salman gülümsəyir, dodağı qaçır. Bir dəfə gözünü açır, baxır Həzrətə, yenə bağlayır. Və o cür gülümsək halda dünyasını dəyişir. Həzrət Əli ibn Əbi Talib Salmanın otağından çıxır, deyir, Salmanın kimə borcu varsa mən ödəyirəm, mən hazıram. Bir qoca qarı gəlir qabağa, deyir ki, Salman mənə borcludur. Mən ona bir çörək vermişdim və o da mənə bir səbət toxumalı idi. Səbət toxuyan idi Salman. Baxmayaraq ki, vali idi, amma elə ömrünün sonuna qədər səbət toxuyub dolandı. Onu satırdı. Deyir, mənə bir səbət toxumalı idi, bir çörək mən ona vermişəm. Gedib baxırlar, görürlər ki, Salman səbətin yarısını tikib, çörəyin də yarısını yiyib. Deyir, bax, budur təqva. Budur Peyğəmbər yolu. Budur ölümü hazır bilmək.
həmişə ölümə hazır olmaq. Bax budur. Hazreti Ali Aleyhisselam buyurur ki, buyur. Yəni Səlman Farsi kimi insanlar peyğəmbər yetişdirdi onları. Onlar dünyaya aldanmadılar. Hazreti Ali ibn Əbi Talib Aleyhisselam elə Mədinədə bu köhnə o balaca evdə necə yaşayırdısa Küfədə xəlifəlik sarayında da o cür yaşayırdı. Darül İmaratda da o cür yaşayırdı. Hətta ondan da pis yaşadı. Bir müsəlmanların rəhbəri gərək ən kasıb müsəlman kimi dolansın. Ən kasıb rəiyyət kimi dolansın. Allah təbarəkə təala buyurmaqla ki, Peyğəmbər sizə ülgüdür. Biz elə bilməyək ki, biz o cür ola bilmərik. Yox. Peyğəmbər o cür şəxsiyyət yetişdirdi. Və həmən o cür Peyğəmbər kimi yaşayan insanlar da oldu. Allah buyurur ki, mən o cür insanlar görmək istəyirəm. Deməyək, dünyada elə insanlar yoxdur. Var. Elə Peyğəmbər kimi həyat sürən insanlar var. Peyğəmbər kimi yaşayan insanlar var. Həzrəti Əli ibn Əbi Talibin yolunu gedən insanlar var. Alimlərimiz, müştəhidlərimiz var. Gözəl-gözəl mümin salih bəndələr var. Onlar Peyğəmbərin yolunu getdilər. Allah Təbarəkə Teala buyurur ki, siz də onlar kimi olun. Siz də onlar kimi yaşayın, onlar kimi həyat sürün. Zəmanə sizi dəyişdirməsin, dünya sizi dəyişdirməsin. Dünya müvəqqətidir. Biz cənazə namazını qılanda həmişə o cənazə namazı başlamamış bir dualar var, ayə var, oxuyuruq, sonra dua var. Deyir ki, hər gün bir mələk səhər sübh vaxtı nida eləyər. Lidu lil maut və bunu lil xarab. Doğulun ölmək üçün, tikin xarab olmaq üçün. Müasir dövrdür. İndi hələ mən bu kiçik yaşımla görürəm ki, dünən tikilmiş evlər indi sökülür, başqa cür tikilir. Dünyanın işi budur. Bax, bunlar insanın başını qarışdırmasın. Elə ömrünün sonuna qədər elə tik, sök. Tik, sök. Bir də görürük ki, bəli, ömrümüz qutardı. Heç nə eləməmişik. İnsan özü üçün çalışmalıdır biraz. Özünə də vaxt ayırmalıdır. Həzrəti Peyğəmbərin gözəl nümunələrindən biri sadəlik idi, sadəlik. Ən gözəl nümunələrdən biri. Bu sadəlik bizi başqa fikrimizə, ağlımıza başqa şeylər gətirməsin. Sadəlik o demək deyil ki, insan elə ən kasıb kimi yaşamalıdır, yox. Və yaxud ümumiyyətlə işləməməlidir, ümumiyyətlə aza, belə deyək də, qanı olmalıdır, inkişaf eləməməlidir, işini inkişaf elətdirməməlidir, yox. Əksinə, işini də inkişaf elətdirməlisən, həyatını da inkişaf elətdirməlisən. Amma sadəlik odur ki, insanın nəfsi, insanın içi buna hazır olsun. Var dövlət onu dəyişdirə bilməsin. Onun xasiyyəti dəyişməsin var dövlətlə. Həzrəti Peyğəmbər o insanlardan idi. Heç vaxt sadəlik onu dəyişdirmədi. Həzrəti Peyğəmbər öz evində yaşayırdı. Sadə kiçik ev idi. Həmişə yerdə əyləşərdi. Bir kilimi var idi. Onu qoyurdu, həsir idi. Qoyardı onun üstünə əyləşərdi. Ya da deyirlər ki, qoyunun dərisi idi. Müxtəlif cür rəvayətdə var. Onun üstündə əyləşərdi. Amma qonaq gələndə onu verərdi qonağa, özü əyləşərdi yerdə, torpağın üstündə. Ulağa minərdi. Bir əbası var idi, həmişə onu geyinərdi. Biri də var idi, onu da dəyişdiyi şey eləyirdi. Bu çirklənəndə onu geyinərdi, bunu yuyardı. Həmişə ətirli idi. Həmişə təmiz idi, pak idi. Heç vaxt nəzm intizamsızlığı sevməzdi. İşini görəndə də nəzm intizamla görərdi. Hətta birinə qəbir qazdılar.
qəbir qazanda Hazreti Peygamber qəbrin içini yaxşı-yaxşı hördü. Qəbrin içini hördü. Dedilər ki, ya Rasulallah, nəyə lazımdır onu hörmək, onu yaxşı-yaxşı düzəltmək? Onsuz da torpağın altında görür, onu heç kəs görməz. Deyir, yox. Hər bir işi səliqə ilə görün. Hətta heç kəs görməsə də, hər bir işi səliqə ilə görün. Çox səliqəli idi Hazreti Peygamber. Sadəlik Hazreti Peygamberin şuarı idi. Bəli, Hazreti Peygamber sadə idi. Amma çox vüqarlı idi. Həddindən artıq vüqarlı idi. Bəzən Allah Taala özü də ona buyurardı ki, ya Rasulullah, da bu qədər də yox. Məşhur ayədi Qur'an-ı Kerimdə siz özünüz oxumusunuz. Deyir, ya Rasulum, bunlar gəlirlər sənin evinə qonaq. Allah Taala əslində biz müsəlmanlara orada xitab edir. Ey müsəlmanlar, ey iman gətirənlər, gedirsiniz Peyğəmbərin evinə, yemək yiyəndən sonra da oturmayın söhbətə. Çıxın, gedin. Bu hadisənin, ayənin nazil olma səbəbi var idi. Bir dəfə bir neçə müsəlman Peyğəmbərin evinə gəlir, yemək yiyirlər, sonra otururlar söhbətə, bir xeyli söhbət eləyəndən sonra da o qədər oturdular, o qədər uzun çəkdi ki, Həzrəti Peyğəmbər iki dəfə durub ayaq yoluna getdi, gəldi. Ayə nazil oldu. Ey müsəlmanlar, ey müminlər, da bu qədər də yox. Orada buyurur ki, Həzrət Peyğəmbər sizdən utanır, həya eləyir, sizə demir. Amma siz Peyğəmbərə əziyyət verirsiniz. Amma Allah isə heç şeydən həya etməz, heç şeydən utanmaz. Allah haqq sözü deyəndir. Və Peyğəmbər hətta o dərəcədə müsəlmanlara ixtiyar vermişdi. Hər bir müsəlman bütün sözünü, hətta evində etdiyi o sirlər də gəlib Peyğəmbərə deyirdi. Peyğəmbərdən soruşurdu. Yəni, o qədər münasibət açıq idi müsəlmanlarla, insanlarla. Hər kəs rahat şəkildə gəlib Peyğəmbərlə zarafat eləyə bilirdi. Deyir, bir nəfər var idi, bilirdi ki, ərəb idi, bədəvi ərəb idi, bilirdi ki, Peyğəmbər hədiyyəni sevir. Sədəqəni qəbul eləmirdi, paylayırdı fəqir füqaraya, amma hədiyyə gətirəndə qəbul eləyirdi. Özə deyirdi ki, mənim üçün ətir hədiyyə, kim istəsə mənim üçün ətir hədiyyə gətirsin. Deyir, bədəvi ərəb də həmişə bal gətirərdi, bal. Gətirərdi satmağa. İndi bal getməyəndə, işə getməyəndə, heç kəs almayanda gəlib verirdi Peyğəmbərə, deyirdi ki, gələ sənin üçün hədiyə gətirmişəm. Həzrət Peyğəmbər də qəbul eləyirdi, hətta ehsan da eləyirdi, hamısı istifadə eləyirdilər. Sonra deyirdi ki, mənim pulumu ver. Mənim hədiyə yox, satmaq üçün gətirmişdim, mən getmədi, prusu gətirdim, bu adla satdım sizə. Həzrət Peyğəmbər gülümsəyirdi, sonra onun pulunu verirdi. Deyir, həmişə əsəbləşəndə. Soralar. Deyərdi, kaş gərək o bədəvi ərəb burada olaydı, bizi güldürərdi. Həzrəti Peyğəmbər buyur. Kaş o bədəvi ərəb burada olaydı, biraz gülərdik. Könlümüz açılardı. O dərəcədə Peyğəmbər sadə idi. Açıq idi müsəlmanlarla. Amma eyni zamanda yeri gələndə ciddi idi. Allahın hökümlərində ciddi idi. Peyğəmbər şəxsinə görə əsəbləşmirdi. Əsəbləşəndə də tez barışırdı. Amma Allahın hökmünə görə bəli əsəbləşirdi, qəzəblənirdi. Onun hirsi də haqqa görə idi, soyuması da haqqa görə idi. Hətta Məkkənin fətihində bir xəbər gəldi ki, bir qadın oğurluq eləyib. Böyük qəbilənin üzvü idi. Qəbilə sahibləri gəldilər, dedilər ki, nə qədər istəyirsən, pul verək. Fəqirə, füqaraya, neçə dəvə istəyirsən verək, amma bizim qəbiləmizdən olan o qadının əli kəsilməsin, çünki oğlunun əli kəsilməlidir. Peyğəmbər buyurdu, xeyr, hətta öz qızında olsa, oğurluq eləsə, onun əli kəsilməlidir. Bu Allahın hökmüdür. Allahın hökmündə güzəşt yoxdur. Bəzən Allah Taala özü əmr eləyir ki, ey müsəlmanlar, Allah və onun Resulundan qabağa keçməyin. Da bu cürdə yox. Səsinizi ucaltmayın onun səsindən.
Onun yanında bəkdən danışmayın, həya eləyin. Bəzən gəlirdilər peyğəmbərə, o qədər mənasız suallar verirdilər, şəxsi söhbətlər, o qədər mənasız sözlər deyirdilər, peyğəmbər də utanırdı, deyə bilmirdi ki, mənim işim var. Ayə gəldi ki, kim peyğəmbərdən şəxsi söhbət eləmək istəsə, gərək fəqirə sədəqə versin. Mücadilə surəsindədir 12-ci ayə. Gərək fəqirə sədəqə versin, sonra peyğəmbərlə şəxsi söhbətə başlasın. Hamı çəkildi qırağa. Pul vermək var axı. Hamı çəkildi qırağa. Amma Həzrəti Əli ibn Əbi Talib əleyhissalam 9 dəfə buna əmər eləyib. 9 dəfə. Ona görə deyir, suallardan biri də budur ki, Quran-ı Kərimdə hansı ayədir ki, yalnız Əli ibn Əbi Talib ona əməl eləyib? Bu ayə. Sədəqə vermək. Peyğəmbərlə şəxsi söhbətlərdə sədəqə verin, sonra gəlin. Əslində Allah Taala bunu müvəqqəti olaraq bu əmri verdi. Elə 13-cü ayədə sonralar, bir neçə gündən sonra nazil olub 13-cü ayə, orada bu hökmü nəsx eləyir. Bu hökmü aradan aparır. Deyir ki, mən bilirdim ki, siz bu sədəqə adı eşitməklə bunu eləməzsiniz. Amma Peyğəmbərlə şəxsi söhbətlərdə uzunculuğa yol verməyin. Mən bunu sizə başa salmaq istədim ki, Peyğəmbərin vaxtı qızıldı, onu məhtəl eləməyin. Öz söhbətinizi eləyin, suallarınızı verin, qutardı. Ona görə müsəlmanlar yavaş-yavaş başa düşdülər ki, bəli, bu Peyğəmbərlə ciddi olmaq lazımdır. Elə onun sadəliyindən istifadə eləyib hər şey eləmək olmaz. Allah özü bu işləri tənzimləyirdi Peyğəmbər üçün. Həzrəti Əli ibn Əbi Talib 9 dəfə sədəqə verir, gəlir Peyğəmbərlə şəxsi söhbətlərini eləyir, sonra yenə gedir. Bu müvəqqəti idi. Bu dərəcədə Həzrəti Peyğəmbər müsəlmanlarla açıq idi. Onun sadəliyi Qur'an-ı Kərimdə ən bariz xüsusiyyətlərindən biridir. Allah Taala inşallah bizləri o Peyğəmbərin həqiqi ümmətindən qərar versin inşallah. Allah Taala bizi bağışlamamış dünyadan aparmasın. Amin.